Arzularım gətirdi məni sənə İstanbul. Hər daşı, hər divarı tarix qoxan İstanbul. Niyə belə yorğunsan? Nədən belə narahat? Ay qonaqlı, qaralı, haylı, küylü İstanbul. Dan yeri söküləndə açasan pəncərəni, qağayıların səsi, qara dənizdən əsən meh oxşasın telini. Camilərdən yayılan azan ruhuna qida, gah yağış yağır narın, gah da günəş görünür. Hava dəniz qoxulu, biraz da yaxınlıqda sahilin kənarında vapurlar da görünür. Qarış-qarış dolandım. Qalata qülləsindən, Topqapı muzeyindən, adalara səyahət, camilərdə ibadət, boğazda balıq əkmək, Taksin, Ayasofya, hər kəsin çox sevdiyi, alış-veriş etdiyi möhtəşəm çarşı bazar. Burada can dərmanı var. Küçələr qələbəlik, insanları çox sıcaq, bir millət, iki dövlət. Sanmadım ki, qəribəm, mən öz vətənimdəyəm. İstanbula gələsən, kəstanə qovurması dadmadan da gedəsən. Tarixi çəkişmələr şahidi böyük şəhər, düşmənə baş əyməyən Türkün qüruru şəhər. Gecələri füsunkar, sakit, səssiz, ecazkar. Səssiz ol, Qaradəniz, yatır ana İstanbul. Dincəlməyə haqqı var. Axı səhər yenidən qaynayacaq bu şəhər. Dünyanın hər yerindən axın-axın qonaqlar ziyarətinə gələcək. Yat, yat qocaman İstanbul. Səhərə lap az qalıb. Dənizin dalğaları oxşasın sahilini. Uyu, birazca dincəl. Qoy başını mərmərə, dənizin sinəsinə. Yat sevimli şəhərim. Yat, sevimli İstanbul. Gecən qalsın xeyrə. Çox isti təəssüratla ayrıldım İstanbuldan. Yuxularıma gəlir bu cazibədar şəhər. Çəkir məni özünə, çəkir bu qədim şəhər. Əlvida demirəm ki, görüşmək ümidi ilə Türk yurdu, qədim şəhər. Qocaman, biraz yorğun, biraz da dalğın şəhər. Sevdim sən İstanbul, dünyanın gözü şəhər. Sevdim sən İstanbul, Türkün qüruru şəhər. Sevdim sən İstanbul, dünyanın gözü şəhər.